Neftqaz mühəndisliyi neftqaz sənayesinin upstream adlanan hissəsinə, yəni neftqaz yataqlarının kəşfindən tutmuş, neftqazın ixracına qədər olan hissəni əhatə edir. Həmin hissədə olan bütün mühəndislik sahələrinin hamısı neftqaz mühəndisliyi ixtisasına cəmləşib ki, buna kəşfiyyat mühəndisliyi, geologiya mühəndisliyi, qazma mühəndisliyi, tamamlama mühəndisliyi və bir çox mühəndislik sahələri daxildir. Bizdə normalda neftqaz mühəndisliyi sahəsi ixtisasında bunların hamısı öyrədilmişdir, amma ilin axırında sonuncu kursda istədiyimiz sahəni biz özümüz seçib o yöndə irəliləyə bilirik. Yəni neftqaz mühəndisliyi əslində dedikdə digər mühəndislik sahəsinə fərqli olaraq sadəcə bir ixtisası ehtiva eləmir özündə, bir neçə ixtisası ehtiva edir özündə saxlayır ki, sonra artıq universitetə bitirdikdən sonra neftqaz mühəndisliyi sahəsinə aid olan bütün işləri işləmək bizim üçün çox daha rahat olur. İlk öncə universitetdəki dərslərini yaxşı oxumaq lazımdır. Bu ilk tələbdir. Bundan əlavə sadə dərslərlə yanaşı həm də qeyd etdiyim kimi praktiki təcrübələrdə iştirak etmək lazımdır. Bundan əlavə olaraq xarici dillə yiyələnmək lazımdır. Çünki təəssüflər olsun ki, bizim ölkədə Azərbaycan dilində neftqaz mühəndisinə aid kitablar çox olsa da artıq onların vaxtı keçmişdir. Belə deyək də əvvəlki illərin, əvvəlki dövrün məlumatları özünü əks etdirmişdir və bu indiki neftqaz mühəndisliyini nəzərə aldıqda çox geridə qalmış məlumatlar olur. Ona görə də ingilis dilini öyrənmək mən məsləhət görərdim. Çünki ingilis dilində olan neftqaz mühəndisliyinə aid məlumatlar çox daha genişdir və istədiyimiz məlumatları oradan daha rahat əldə etmək olur. Bundan əlavə qeyd etdiyim kimi hər yay, hər imkan düşdükcə praktikalarda iştirak etmək vacibdir. Niyə? Çünki mühəndislik sahəsi elədir ki, oxumaqla sən sadə müəyyən bir hissəni öyrənmiş ola bilərsən. Amma ki, praktika iştirak etməsən, sən tam olaraq neftqaz mühəndisliyi sahəsini yiyələnmiş sayılmırsan. Ona görə də oxumaqla yanaşı əlləliyə, həm də praktikada canlı olaraq həmin baş verən prosesləri görmək daha yaxşıdır. Neftqaz mühəndisliyi sahəsində dil bilikləri təbii ki vacibdir, amma bundan əlavə sən həm vaxtı idarə etməyə bacarmalısan, komanda işində işləməyə bacarmalısan. Çünki sən məsələn qazma mühəndisi olaraq səni sahəyə göndərirlərsə, sən 200 nəfərdən və eyni zamanda quyunun qazılmasına cavabdeh olursan və bu anda da quyuda əgər baş vermiş bir problem olursa, sən o 200 nəfəri vaxtında və düzgün şəkildə idarə etməyə bacarmalısan ki, həmin problemi aradan qaldıra biləsən. Buna görə də komanda ilə işləmə bacarığı, komandaları idarə etmək bacarığı, vaxtı idarə etmək bacarığına yiyələnmək çox daha vacibdir. Neftqaz sahəsində əslində uğurlu olmaq üçün tək bir şey lazımdır, hədəf lazımdır ki, özünə hədəf qoymalısan, sən təyin eləməlisən ki, sən neftqaz sahəsini sevirsənmi, yoxsa yox. Əgər ki, sən bu sualın cavabı hədirsə, sən əgər neftqaz sahəsini sevirsənsə, sən əvvəl-axır orada uğur əldə edə biləcəksən. Amma bu uğuru daha rahat, daha asan şəkildə əldə etmək üçün çox çalışmaq lazımdır. Nəinki sadə universitetdəki dərslərini oxumaqdan əlavə, həm də praktiki təcrübələrdə iştirak eləmək, öz biliyini inkişaf etdirmək lazımdır. Niyə? Çünki mühəndislik sahəsi elədir ki, orada hər gün yeni texnologiyalar olur, hər gün inkişaf gedir və neftqaz mühəndisliyi sahəsində buna görə hər gün oxumalısan, dayanmadan çalışmalısan, yeni texnologiyaları haqqında öyrənməlisən ki, neftqaz sahəsində baş verən yenilikləri barəsində məlumatsız olmayasın. Ümumiyyətlə, nəyə ki neftqaz mühəndisliyi aid, ümumiyyətlə kariyerə planlaması gərək, lazımdır ki, məktəb vaxtından, abituriyent vaxtından başlasın. Çünki həmin dövrdə sən qərar verməlisən ki, mən universitetə qəbul olacağam, 4 il ərzində oxuyacam və 4 il indiki vəziyyəti yox, 4 ildən sonra əmək bazarında hansı vəziyyət olacaq ona dəyərləndirməlisən. Düzdür, indi deyirlər ki, bir çox belə əfsanələr var ki, neft qutaracaq, sən niyə neftqaz mühəndisliyini oxuyursan falan, elə deyilən sözlər var, amma qətiyyən buna inanmasınlar. Neftqaz mühəndisliyinə hal-hazırda, neftqaz sahəsinə hal-hazırda təhsilimizdə çox böyük önəm verilir. Çünki yaxın 50 ildə neftqaz sahəsində böyük yatırımlar olacaq və buna görə də yaxşı mütəxəssislər lazımdır. Buna görə də əgər ki universitetdə qəbul olarkən neftqaz mühəndisliyini seçmək istəyənlər varsa, çəkinmədən, qorxmadan seçsinlər. Amma onu da nəzərə alsınlar ki, neftqaz mühəndisliyi sahəsi, ümumiyyətlə neftqaz sənayesi dünyada ən təhlükəli ikinci peşə sayılır. Birinci mədəncilikdirsə, ikincisi neftqaz mühəndisliyi sahəsi, neftqaz sahəsidir. Bu çətinliyi gözə alsınlar ixtisas seçərkən. Ən vacib olan budur və ən azından özlərini də dəqiqləşdirsinlər ki, onlar neftqaz sahəsində işləməyi həqiqətən istəyirlərmi, yoxsa yox. Bu əslində tələbənin özündən asılıdır. Yəni, hər bir insan üçün bu vaciblik dəyişilir. İlk öncə özünü dəqiqləşdirməlisən ki, sən xaricə təhsili nə üçün istəyirsən? Sən əgər ki, yaxşı bir kariyera üçün istəyirsənsə, mən bir çox tanışlarım, dostlarım vardır ki, ümumiyyətcə magistr təhsili, nəinki xaricə magistr, ümumiyyətcə magistr təhsili olmadığı halda belə çox yaxşı şirkətlərdə yüksək maaşla işləyirlər.
Yox, əgər ki onlar sadəcə xarici mühiti, xarici təhsili görmək istəyirlərsə və yaxud da ki öz karyeralarını xarici ölkələrdə qurmaq istəyirlərsə, bəli, o zaman onlar üçün xarici təhsil vacibdir. Buna görə də yəni mənim deməyim tam dəqiq olmaz ki, xarici təhsil mütləq vacibdir və yaxud da ki xarici təhsil vacibdir. Bu artıq şəxsin özünün verəcəyi qərardır. Onun qarşısına qoyduğu növbəti 10 ildə, növbəti 20 ildə qarşısına qoyduğu hədəfindən asılıdır. O əgər ki öz ölkəsində öz karyerasını qurmaq istəyirsə, xarici oxumadan da karyerasını rahat şəkildə qura bilər bizim ölkədə.